Avropa Yenidən Qurma və İnkişaf Bankının nümayəndələri Azəryol Servis Açıq Səhmdar Cəmiyyətinin sədri Salih Məmmədovla görüşüblər. Görüşdə Gəncə-Qazax-Gürcüstan Respublikası dövlət sərhədi avtomobil yolunun 4 zolağa genişləndirilməsi layihəsi üzrə müzakirələr aparılıb. Hazırki danışıqlarda layihə üzrə kredit sazişinin ilkin şərtləri, layihənin ətraf mühitə təsirinin qiymətləndirilməsi, sosial məsələlər və köçürmə üzrə tədbirlər planı ətrafında müzakirələr aparılır. Danışıqlar müsbət nəticələnərsə, layihə üzrə kredit sazişinin imzalanması baş tutacaq. Müzakirələr aparırıq hal-hazırki cari layihələr üzrə və həmkarlarım həm texniki baxımından, həm də maliyyə tərəflərini müzakirə edirlər, təhlil edirlər. Eyni zamanda yeni layihələri müzakirə edib, onların ətraf mühiti və digər sosial təsirləri baxımından müzakirələr aparırıq. Ümidvaram ki, bu görüşlə bağlı olan məhsuldar nəticələr əldə edəcək və gələcəkdə bu layihələr üzrə yenidən yeni nailiyyətləri əldə edə biləcək. Qeyd edək ki, söz gedən yolun uzunluğu 130 kilometrdir. Gəncə-Qazax-Gürcüstan Respublikası dövlət sərhədi avtomobil yoluna 2 zolaq əlavə edilməklə 1-ci texniki dərəcəyə təkmilləşdirilməsi layihəsi çərçivəsində 16 ədəd körpünün, 20 ədəd yol qovşağının və 10 ədəd yol ötürücüsünün tikintisi planlaşdırılır. Eni 27,5 metr olacaq yol örtüyünün polimer asfalt beton olması nəzərdə tutulub. Hər bir zolağın eni 3,75 metr olmaqla ümumilikdə sayı 4, yol geyiminin qalınlığı isə təqribən 65 santimetr olacaq. Yol boyu hər iki istiqamət üzrə 3,75 metr enində çiyinlər və 5 metr enində ayrıcı zolağın olması planlaşdırılır. Layihə üzrə yol boyu 80 ədəd avtobus dayanacağı, nəqliyyat vasitələri üçün 23, piyadalar üçün isə 32 yeraltı keçidin tikintisi nəzərdə tutulur. Bundan başqa, layihə üzrə tikintinin aparıldığı ərazidə 140 ədəd kommunikasiya və 552 ədəd müxtəlif diametrli boruların quraşdırılması aparılacaq.